Salam, hər vaxtınız xeyirli olsun. Şəbəkəmizə yeni gələn fabellik məsləhətçisi. Bugün mən sizə fabellik proqramını telefonunuza necə yükləyə bilərsiniz, şəxsi kabinetinizə necə daxil ola bilərsiniz, bunun haqqında hazırladığım video rolikimi təqdim eləyəcəm. Baxın, hər kəsin telefonunda, bax, belə bir Play Market deyilən bir proqram var. Daxil olursunuz Play Store'a və burada yuxarıda poisk gelirsiniz, yəni fabellik yazırsınız. Axtarışa vurursunuz, fabellik yazırsınız. Fabellik Azərbaycan yazdım mən. Baxın, belə bir cür işarələr gəldi. Baxaq, görək bizim fabellikimiz hansıdır. Baxın, mən fabellik. Bax, yuxarıdakı fabelliki yüklədim. Yükləyirəm telefonuma. Ustanovit eləyirəm, telefonuma yüklənir. Deməli, dəyərli məsləhətçilərimiz, fabellik proqramı artıq yükləndi telefonumuza. Baxın, deməli, burada görün nə gözəl dizayndadır. Novogodni dizayndır. Yeni il qabağı çox qəşəngdir. Və daxil oluram fabellik proqramına. Daxil olduqdan sonra, baxın, bu bizim şəxsi, yəni kabinetə daxil olmaq üçün hardan biz bura daxil ola bilərik. Bax, bunun üçün yuxarıda 3 xətt deyilən bir düymə var. Yəni, bax, 3 xətlər. Yəni, vururuq 3 xəttə. Və burada VIT düyməsi var. VIT, yəni daxil olmaq. Və lični kabinet, şəxsi kabinet deməkdir. Əgər sizə rus dilində çətindirsə, siz bunu nastroyka yerindən dilləri dəyişib, Azərbaycan dili və yaxud da hansı dilə istəsəniz, orada imkan olan dillərdən, yəni istifadə edib, nastroyka deləyə bilərsiniz. Nastroyka düyməsi, bax, budur. Yəni, biz burada həm dili, həm ölkəni seçirik, düzəldirik. Baxın, burada region və yazıq rus dilindədir ikisi də. Mən bunları eləyirəm Azərbaycan dilində. Məsələn, region, vururam bura və sonra vururam dilə, eləyirəm bunu Azərbaycan dilində. Region və Azərbaycan. Baxın, bu Azərbaycandır. Vurdum Azərbaycana, sonra keçirəm yazıq, yəni dil, dili dəyişməliyəm. Daxil oluram bura və seçirəm yenə Azərbaycan dilim. Seçdikdən sonra artıq hər şey hazırdır və yenə də 3 xəttə qayıdıram. Və bayaq sizə dediyim kimi VIT düyməsinə, yəni lični kabinet, şəxsi kabinetə giriş düyməsini vurmaqdan ötürü mütləq VIT düyməsinə vurmaq lazımdır. Vurdum, baxın, bizim üçün belə bir bölmə açıldı. Bu o deməkdir ki, hər bir məsləhətçinin məsləhətçiyə aid şəxsi kodu və parolu var. Yəni şifrə və parolu var. Və siz konsultant nömrəsini, hansı ki qeydiyyatda sizə gəlir 700-lə başlayan konsultant nömrəsi və parolunuzu, baxın, burada göstərilən formada daxil edirsiniz. Bax, bura. Mən məsəl üçün yazıram öz məsləhətçi kodumu. Hər kəs öz məsləhətçi kodunu yazmalıdır. 719 704 və indi parolumu daxil edəcəm. Parolumu da daxil edikdən sonra, yəni hər kəsə məxsus olan bu şəxsi bir məlumatdır. Bunu heç kəsə vermirsiniz. Hər kəsin şəxsi kod parolu özündə olsa yaxşıdır. Və giriş düyməsinə vururam. Daxil olduq, baxın, şəxsi kabinetə. Şəxsi kabinetə daxil olduqda biz burada nəyi bilməliyik? Çatdırılma ünvanını seçməliyik. Məsələn, mən çatdırılma ünvanını necə seçirəm? Bax, bura çatdırılma ünvanını seçməkdən ötürü. Yəni, sifarişimi vuranda məntəqə seçmək istəyirəm ki, hansı məntəqəyə çatdırılmasın. İndi burada məndə əvvəldən seçilmələr var. Ona görə burada yaddaşda olanları silirəm ki, sizi çaşdırmamaqdan ötürü. Bu mənim şəxsi kabinetim idi. Yəni, biz burada... Xoşum, sizi yormaq istəmirəm. Deməli, burada yuxarıda, yəni sizdə bunlar boş olacaq. Burada yuxarıda plus düyməsinə vururuq. Və Выбрать из списка. Yəni, siyahıdan seçim eləmək lazımdır. Daxil oluram bura. Yenə də Azərbaycan Respublikası, Rusiyada yaşayan Rusiya seçəcək, Gürcistanda yaşayan Gürcistan seçəcək, o cümlədən başqa ölkələr. Mən Azərbaycanı seçirəm. Və burada mənə lazımdır ki, Göyçay rayonu, məsələn, Gekçarski rayon. Baxın, bu mənim Göyçay rayonu. Daxil oluram bura. Vururam Göyçay sözünün üzərinə yenə. Mənə lazımdır Rüstəmova Tünzalənin məntəqəsi.
Buranı mütləq qalıcıqalayıram. Mütləq hansı məntəqəyə sifariş eləşdirəcəmsə, bax buranı qalıcıqalayıram. Və təsdiqləmə düyməsini mütləq vururam. Bax aşağıda yazılan, bax bu düyməni vururam. Vurdum və qayıdıram geri. Yuxarıdakı ox işarəsindən arxaya qayıdıram. Deməli, yenə baxıram, baxıram, görüm ki, tüncələ var burada. Deməli, yenə 3 xəttə daxil oluram. Baxın, burada kataloq. Yəni, biz kataloqu vərəkləyib, hal-hazırcı kataloqa baxa bilərik. Məhsullar, məhsullar haqqında məlumata baxa bilərik. Səbət. Səbət, yəni sifarişlər əlavə eləyə bilərik səbətimizə. Zakazlar vura bilərik. Və əgər bizim sifarişimiz varsa, zakazı bölməsinə daxil oluruq. Burada da biz baxırıq ki, hansı sifarişləri vurmuşuq. Bu qədər, yəni bu vacibli bir proqramdır. Yəni Fabelikçi üçün, Fabelikə gələn məsləhətçi üçün hər bir Fabelikçinin, yəni bu proqram telefonunda olmağı məsləhətdir. Çünki biz asanlıqla, məsələn, kataloqa baxmaq istəyirəm. Baxın, vururam üzərinə və vərəkləyirəm, asanlıqla kataloqa baxıram, tanış oluram. O cümlədən məhsullara baxmaq istəyirəm. Vururam üzərinə, hansı kateqoriyadan istəsəm məhsulu seçirəm və baxıram asanlıqla görüm hansı məhsul var və məhsul haqqında məlumat əldə etmək istəyirəm. Ona görə də mütləq hər bir Fabelikçinin telefonunda Fabelik proqramının olması mütləq və vacibdir. Əgər siz Fabelik şirkətində biznes qazanmaq istəyirsinizsə, komandanızı böyütmək, inkişaf eləmək istəyirsinizsə və bu zaman vaxtınıza qənaət eləmək istəyirsinizsə, mütləq Fabelik proqramından istifadə edin. Hər kəsə uğurlar və Fabelikə yeni gələn məsləhətçilərə nə yaxşı ki, bu şirkətdədirlər deyirəm.